Ya bizim üçün əsas olan nəticədir. Bu nəticəyi aparmaqda önəmli bir görüşdür, hesab edə bilərik. Nəqliyyat kommunikasiyalarının açılması məsələsindən danışdınız. Burada da biz bir, yəni mənim fikrimcə müsbət bir addımdır ki, ən azından ortaq fikir var. Dəhlizin demək, həmin yəni Naxçıvanla Azərbaycanı birləşdirəcək bir kommunikasiyanın açılması. Ermənistandan bugün açıqlama gəldi ki, Zəngəzur dəhliz bizim üçün qırmızı nöqtədir və biz konkret zəmanətlər alacağımız halda başlaya bilərik, razılıq verə bilərik. Nə demək, yəni biz Brüsseldə verilən razılığı səhərsi gün pozmaqdırmı bu? Yoxsa hansısa bir zəmanət dedikdə burada Rusiyadan mı zəmanət almaq istəyir? Bunu necə başa düşək, necə oxuyaq? Yox, elə bizdən zəmanət almaq istəyir. Siz bilirsiniz ki, bu xeyri yəni dəhlizlə bağlı olması da bizim özümüzün hesab etdiyimiz haqlı olaraq ərazilər vardır. O ərazilərə Azərbaycan gedir, Ermənistanın dönəməsi özünkü saydığı, çünki başqa bir şey ağlına da gəlmir. O qədər işğal altında saxlayıblar ki, bizim torpaqları. Haradan, nəyin, hansı xəttin ardından keçdiyini özləri də bilmir. Halbuki biz bildik və o xəttləri müəyyənləşdirməyə çalışır. Çox böyük güman ki, bizdən, deyək ki, həmin o müəyyən həssas nöqtələr var. Onlardan biri, məsələn, EZO tərəfdir, deyək ki, bugün Laçın Kəlbəcərlə Ermənistan sərhəddi və ya ta ki bugün bizim Qafan tərəfdir. Sanki öz aləmlərdə biz oraya hücuma keçirmişik. Onlar indidən özlərini bizə əmanət istəyirlər ki, biz ora hücum edəməyəcəyik, neynəməyəcəyik və bunu beynəlxalq səviyyədə, beynəlxalq sənədlə təmin olunmasın, daha doğrusu təsbit olunmasın. Sadəcə onların istədikləri də budur. Və necə deyirlər, ilk olaraq arzuladıqları budur. Bunun üçün də artıq ilkin sənədlərin imzalanması istəyir. Amma mənə deyir ki, bizimkilər belə şey hələ ki getməzlər. Çünki əgər sənəd imzalanacaqsa, bu tam paket şəklində hər kəsin bir-birinə verə biləcəyi zəmanət şəklində olacaq. Yoxsa elə bir tərəfli zəmanətdən söhbət belə gedə bilməz.